Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız media məsələləri üzrə ekspert, jurnalist Qulu Məhərrəmlidir. Qulu Məhərrəmlidir, xoş gəlmiş studiyamıza. Sağ olun, təşəkkür edirəm. Bayramınız da mübarək olsun. Sizinlə həm sizi yenidən bu studiyada görmək çox xoşdur. Qulu Məhərrəmlidir, biz Azərbaycan mediasında baş verən xoşa gəlməzliklər, eyni zamanda Qulu müəllimin özünə son dövrlər olan baskılar barəsində danışacağıq. Qulu müəllim, nə baş verir? Belə deyək, sizə qarşı son vaxtlar mediada bəzi yazılar görürük. Bu baskı nədən qaynaqlanır? Əslində, belə baxanda fonda çox geniş hadisələr baş verir, amma konkret mənlə bağlı bəlli olan odur ki, Azərbaycan televiziyasında, Azərbaycanda televiziyanın müntəzəm yayıma başlamasının 60 illiyi ilə bağlı mən saytların birinə müsahibə vermişəm, sualları cavablandırmışam, bu 60 ilə belə yığcam bir nəzər yetirmişəm, prosesləri, tendensiyaları göstərmişəm, tarixi mərhələləri təhlil eləməyə çalışmışam və təbii ki, bugünlə bağlı Azərbaycan Dövlət Televiziyası olmuş, indiki Qapalı Səhmdar Cəmiyyətlə bağlı bəzi fikirlərimi bildirmişəm. Şübhəsiz ki, həm müsbət meyllər demişəm, həm də məni narahat eləyən bir mütəxəssis olaraq mənfi meyllər demişəm və bunun bəzi səbəblərini göstərmişəm. Tənqidi qeydlərim orada çoxdur. Bəlkə biraz sərt tənqid var və o tənqiddən sonra dərhal deməli, həmin televiziyanın mənə qarşı hazırladığı, mən onun adını qoymuşam, ifşa videosu 2 saat 44 dəqiqə. Deməli, televiziyanın əməkdaşları, mənim keçmiş iş yoldaşlarım və s. yəni orada belə xoşa gəlməyən deməli, ifadələrlə belə deyək ki, məni ifşa ediblər. Qəzetlərə belə qara yaxma kampaniyasına başlayıblar. Əcaib-əcaib, ekzotik ithamlar irəli sürüblər və bunları oxuduqca adamı xeyli həm gülməyə gəlir, həm də adam təəssüflənir. Əsas odur ki, yəni dövlətin resurslarından istifadə edərək dövlətin studiyası, kamerası, montaj qurğuları, bunlar hamısı dövlətin ixtiyarındadır və bir də vəzifədən sui-istifadə halları var və vəzifədən sui-istifadə tabeliyində olan işçiləri yəni özünü tənqiddən qorumaq üçün belə bir addım atılar və əlbəttə təəssüf doğurur. Təəssüf doğurur, o videoda xeyli xoşa gəlmən sözlər işlənir və mən o insanları anlayıram. Mən videoların bəzilərini baxmışam, orada insanların üç cizgilərini, insanların içərilərindəki ağrıları duymuşam. Və əlbəttə o xoşa gəlməyən ifadələr var, onlar da mən, yəni onları bu işə məcbur eləyən adama hədiyyə eləyirəm. Və təəssüflənirəm ki, yəni belə bir arzu olunmayan mənəvi mühit yaranır. Amma belə prinsipcə qeyri-adi işinə baş vermir. Yəni tənqidə bir dözümsüzlük var, xüsusən dövlət məmurunun, tənqidə dözməli olan dövlət məmurun. İctimai bir fiqurdur. İctimai bir fiqurdur, bəli, diqqət mərkəzində olan adamdır. İndi tənqid olunur, mən birinci dəfə deyil televiziyaları tənqid edirəm. Bu tənqidin əlbəttə belə... Siz şəxsə yönəlik tənqid etmişdinizmi, yoxsa televiziyanın işi ilə bağlı tənqid etmişdiniz? Yox, bilirsiniz, mənim müsahibəmin bütün canı televiziya ilə bağlıdır. Əlbəttə, o müsahibədə əgər tanışdınızsa, orada televiziya tarixində çalışmış sədrlər var. Onların bir çoxunun adını çəkmişəm, hərəsini deməli, səciyyələndirməyə çalışmışam. Təbii ki, bugünkü sədrlə də bəzi paralellər aparmışam və yəni... və bugünkü sədrə yəni onun ünvanına tənqidi qeydlər demişəm. Və hesab edirəm, müəyyən qiymətləndirmələrdir. Bunlar mənim fikrimdir. Bu, mən demirəm, bu Quran ayəsidir. Bu subyektiv də ola bilər. Məsələn, tutaq ki, orada işləyənlər tamam başqa cür danışırlar. Deyirlər ki, bizim rəhbərimiz çox peşəkar imiş və bu ideyalar verir, senarilər yazır. Məsələn, mən bu adamın elə bir qabiliyyətindən xəbərsizəm. Yəni, görməmişəm, tanıdığım üçün də deyirəm ki, yəni, bunları belə qərəz kimi qəbul eləmək və bu cür kampaniya aparmaq hesab edirəm ki, arzu olunan deyil. Yəni, bu televiziyanın da adına yaraşmır, şəxsin də adına yaraşmır. İndi insanlar əlbəttə tənqidə cavab verə bilərlər, deyə bilərlər ki, yanlışdır, qərəzlidir və s. Amma tənqidin ən yaxşı cavabı gördüyün işi şəffaflığı ilə ortaya qoymaq, bəli. Elədir, elədir. Biz başqa yəni, televiziyalarında ünvanına tənqidlər demişik, ya, yenə də deyirik, yəni, İnciyənlər də olur təbii ki, amma heç kim bu dərəcədə belə impulsiv reaksiya vermir, heç kim bizim əleyhimizdə bu cür kampaniya aparmır. Amma görünür, bu da bizim üçün müəyyən bir yaxşı PR-dır. Çünki
dostlar zəng eləyirlər, yadına düşmədiyimiz adamlar zəng eləyirlər, müəyyən dərəcədə dəstəklərini ifadə eləyirlər. Çox təşəkkür edirəm bizim çox görkəmli araşdırmacımız Şir Məhəmməd müəllim gözlənilmədən çox, yəni Şir Məhəmməd Hüseynov. O bizim yəni bütün jurnalistikamızın patriarxıdır, ağsaqqaldır. Yəni çox sərt yanaşdı. Mən şəxsən arzu eləmirəm ki, bu cür vəziyyət yaransın. Amma indi görünür, insanlar müəyyən bir vicdan borcu hesab elədikləri şey var. Yəni onlar ona reaksiyalarını bildirirlər. Yəni bu cür cəmiyyətin bu dəqiqə həll eləməli çox ciddi problemlər var. Yəni bunlardan diqqəti yayındırmaq olmaz. Mediada müəyyən proseslər gedir, televiziyalarda müəyyən proseslər var. Yəni bunlara daim diqqət yetiririk və bundan sonra da təbii ki, biz o prosesləri təhlil eləməyə çalışacağıq. Yəni bu cür deməli yanaşmalar hesab edirəm ki, arzu olunan deyil. Yəni uyğun deyil. Bu mühitdə uyğun deyil. Amma tənqidə başqa cür cavab verildi. Yəni siz yəqin ki, bayaq dediyimiz kimi gözləyirdiniz ki, tənqidə şəffaf işlə cavab verəcəklər, gördükləri işlə cavab verəcəklər, amma məhkəməyə müraciət olundu. Hətta xüsusi qaydada intizam məsuliyyəti, xüsusi qaydada cinayət məsuliyyətinə cəlb edilməsi ilə bağlı məhkəməyə müraciət edildi. Gözlənilən idimi Qulu müəllim və siz özünüz də məhkəməyə müraciət etmək belə deyək, fikriniz varmı? Bu işlərlə vəkillər məşğul olur. Bəli. Yəni burada müəyyən hüquqi nüanslar var. Onlar ümumiyyətlə bu prosesi öyrənirlər, başqa hüquqşünas dostlarımız da var. Yəni hüququn gücü nə dərəcədə çatırsa, yəni o dərəcədə də müəyyən addımlar atılacaq. Yəni burada resurslar fərqlidir. Yəni mən televiziya sədri deyiləm, mən iki televiziyaya nəzarət eləmirəm, mənim xüsusi mətbuat xidmətim yoxdur, heç kimi qaralamaq üçün muzlu adamlar tutmuram, tuta bilmirəm, elə imkanlarım yoxdur və heç onu da öz əxlaqıma sıxışdırmıram. Mənimki şəffafdır və mən sözümü deyirəm, tənqidimi eləyirəm. Əlbəttə, ola bilər, yəni tənqidə reaksiya verilsin, amma adekvat deyil sadəcə olaraq. Yəni prosesin özü biraz əcaibdir. Yəni bu o baxımdan deyirəm. İndi məhkəməyə veriblər, bəli, mənim haqqımda cinayət işi açılmasını deməli tələb eləyirlər. O proseslər gedir. Və maraqlı proseslərdir. Mən sizə dedim ki, mən artıq bir həftədir ki, hüquq ədəbiyyatı oxuyuram, cinayət məcəlləsinin maddələrinə baxıram. Hər işdə bir xeyir var. Hər işdə bir xeyir var. Bilimi artırıram. Həbsxana ilə bağlı bəzi əsərlərə, filmlara baxmışam. İndi mənim karikaturamı çəkirlər, bir gün gördüm. Belə xoş niyyət ifadə edir ki, bu karikaturalarda məsəl üçün Qulu Məhərrəmliyə ən böyük cəza odur ki, bu 30 gün ASTV-nin verilişlərinə baxsın. Yəni hər kəs öz məhəbbətinə, hər statusları yazılarına, o insanların hamısına çox təşəkkür edirəm. Yəni bilirsiniz, Azərbaycanda vicdanlı adamlar kifayət qədər çoxdur. Heç kimi, daha doğrusu hamını pulla, şirinlikləndirici müəyyən vədlərindən ələ almaq mümkün deyil. İnsanlar öz daxillərində, yəni o dəyərlərə çox sadiqdirlər. İndi kimsə asılıdır. Mən məsələn əleyhimə danışan və yazan adamlar da çox qınaram. Hərçənd ki, vəkillər müəyyən deməli məhkəmə üçün müraciətlər hazırlayırlar. Bunu labüd hesab eləyirlər. Yəni qarşılıqlı deməli məhkəmə addımı kimi bunu vacib hesab eləyirlər. Yəni mən mətbuat orqanı necə məhkəməyə verə bilərəm? Mən başa düşürəm ki, yazıblar da. Belə cəfəngiyyətlər yazılar. Düzdür, mən yəni onları oxumağa sadəcə olaraq mənim vaxtım yoxdur. Amma bu məhkəmə məsələsi belə deyək də ciddi məsələdir. Məsələn, çağırışı alırsan və yəni o ittihamnamə ilə tanış olursan, sözü düzün də deyim ki, çox əcaib ittihamnamədir ki, yəni insan bir fikrini deyir, mülahizələrini bildirir və ona görə sən deməli cinayət işi açılsınlar. Düzdür, buna təəccüblənmirəm. İndi olur. Yəni insan amma görünür yəni bu reallıqda hər şey mümkündür. Amma mən sözün düzü bu işlərin perspektivinə inanmıram. Necə ola bilər ki, yəni mən tənqid edirəm və heç orada şərəf ləyaqətin təhqir olunması ilə bağlı mülki qaydada baxılası nüanslar yoxdur. Yəni siz bir söz deyirsiniz, televiziyanı təhlil edirsiniz, lap şəxsə yönəli fikirlərini deyirsiniz. Şərəf ləyaqətin təhqir, insan təhqir nədir ümumiyyətlə? Təhqir kimisə nalayiq formada alçaqlamaqdır. Biz heç kimi aşağılamırıq. Bəyin bir adama deyəndə ki, sən qeyri peşəkarsan, sən bu iş üçün yaramırsan, uyğun deyilsən, intellektin arzu olunan səviyyədə deyil, bu işi bacarmırsan, niyə biz bunu təhqir hesab eləməliyik? Mənə də yazırlar da, biri deyir ki, məsələn,
nə bilim Amerikada xəyanət eləmişsən, nə bilim o bir qəribə-qəribə şeylər deyirlər. Bəli, bu kampaniya daxilində bir çox yazılar yazıldı və bilmirəm təsadüf yoxsa necəsə bu da o kampaniyanın bir çərçivəsidir, hissəsidirmi? Təsadüf deyil, yəni bu onun bir hissəsidir. Belə yazılar vardı sizin haqqınızda. Burada əməlli başlı qərargah sad yaranıb, burada yəni belə adamlar istimulaşdırılır, çox böyük qüvvəsizmiş. Yönəldilir. Belə mən heyrət eləyirəm ki, yəni bütün bu cəhdləri siz təsəvvür edin ki, bir anlığa yaxşı veriliş hazırlamağa yönəltmək olsa, yaxşı bir layihəni gerçəkləşdirməyə yönəlmiş olsa, görün televiziyalarımız nə qədər odur. Biz nəyi deyirik? Biz görünəni deyirik, biz həqiqəti deyirik, üzdə olanı deyirik. Bilirsiniz, jurnalistin həqiqəti biraz fərqlidir. Yəni, məsələn, tutaq ki, mən bu Milan Kunderanın bir yaxşı əsəri var, rusça oxumuşam onu, Besmertiya, ölümsüzlük, ölməzlik pəkə. Orada bu jurnalistin həqiqətini çox gözəl xarakteristikasını verir. Deyir ki, bu tutaq ki, yanğusun uğrunda yandırıldığı Allah həqiqəti, Tanrı həqiqəti deyil. Bu heç, məsələn, Giordano Bruno'nun elm uğrunda və yaxud ifadə azadlığı uğrunda deməli, tonqalda yandırıldığı həqiqət deyil. Bu, adi görünən həqiqətdir. Və jurnalist həqiqəti deyəndə faktı deyir, onunla əlaqəli prosesləri deyir, səbəbini izah eləyir. Və bu da yenə deyirəm ki, mütləq həqiqət olmaya bilər. Yəni, burada fikirlərdir, mülahizələrdir, qiymətləndirici mülahizələrdir. Yəni, buna diqqət yetirmək lazım ki, kənardan baxışdır. Bu kənardan baxışdır. Yəni, əgər kimsə narahat olursa ki, yəni o təhqirdir, mən mübahisə eləmək olar bunlarla bağlı. O səbəbdən də hesab edirəm ki, yəni bunlar cəmiyyətdə ola bilər insanlarda müəyyən artıq gərginlik yaradır. Yəni, artıq lazımsız şeylərə enerji gedir. Bax, bu problem var. Qulməm, deyirsiniz ki, siz həqiqət deyirsiniz. Bəs qarşı tərəf nə deyir? Yəni, və yaxud da ki, sualı belə qoymaq olar. Bu addımlarla sizə nə demək istəyirlər? Mən, yəni, orada bilirsiniz, çox bu işin fəlsəfəsini, mənasını, mahiyyətini anlamağa çalışıram ki, yəni, 30 nəfər, 28 nəfər yığışır, deyir ki, məsələn, flankəs çox yaxşıdır, yəni flankəs, yəni mən çox pisəm. O peşəkardır, bu qeyri peşəkardır. Mən 30 il ASTV-də çalışmışam, ömrümün xeyli hissəsini tələbəlikdən orada çalışmışam və bəziləri də bunu sanki şəxsi iş kimi qiymətləndirməyə çalışır, çünki onlara sərf eləyir. Burada heç bir şəxsi məsələ yoxdur. Mənim sizdən, sizin məndən xoşumuz gəlməyə bilər. Və qiymətləndirmədə ola bilər ki, 1% bu rol oynaya bilər. Çünki biz insanıq, heç kimi həqiqətə çox böyük iddialı deyilik. Amma burada heç bir şəxsi məsələ ona görə yoxdur ki, mən 9 ildə ASTV-də işləmirəm. Heç kimlə münasibətim yoxdur. O, mənə bu dəqiqə hücum eləyən adamdan heç bir şey. Ümumiyyətlə, onun üzünü mən görməmişəm. Bəlkə bir dəvə, iki dəvə deməli, toplantılarda uzaqdan görmüşəm. Yəni, burada heç bir şəxsi məsələ yoxdur. Və insanlar deyəndə ki, məsələn, ASTV-nin sədri çox böyük peşəkardır, jurnalist ordusuna rəhbəri eləyir, o ideyalar verir, bütün verilişlərin ideyası odur. Mən heyrət edirəm ki, yaxşı, ideyanı verilən budursa, bir maliyyə işçisidirsə və sonda siz orada nə gəzirsiniz? Yəni, insanları bu şəkildə salmaq olmaz. O danışanların içərisində abırlı adamlar da var, mənim tanıdığım, hörmət elədiyim adamlar var. Onların mənə verdiyi mesajlar var, elədiyi telefon zəngləri var. Mən, yəni, o adamları bağışlayıram, heç kimlə də incimirəm. Yəni, bunlar asılı vəziyyətdə olanlardır. Mən onları anlayıram, bir parça çörək üçün bunları eləyirlər. Amma, yəni, insanlar da o günə salmaq olmaz. Yəni, bu çox müəyyən fəsadlar yaradır. Bunu dərk eləmək lazımdır. Doğru söz deyən jurnalist, ümumiyyətlə doğru söz deyən ictimai şəxs, biz belə görmüşük, təqibə məruz qalır. Və bu cür təqiblə, bu cür baskılara məruz qalan jurnalist tək siz deyilsiniz, özünüz nə bilirsiniz. Amma bunu necə qiymətləndirirsiniz, Qulməm? Bu, sizə qarşı yönəlik addımdır, yoxsa mətbuata və yaxud da ki, doğru sözə? Yəni, bunların üçü də bir yerdə olanda, yəni mahiyyət dəyişmir, hətta ayrı-ayrı olanda. Amma indiki halda hesab edirəm ki, yəni bu kampaniyanın arxasında dayanan adamın bütövlükdə mətbuata müharibəni elan eləməyə gücü çatmaz. Gücü çatsaydı, yəni onun elçiləri saytları gəzib xahişlər eləməzdilər ki, yəni məsəl üçün filan kəs tənqid eləməyin, ya qoyduğunuz materialı oradan çıxardın və s. Yəni insanlar hər şeyi görür. Bəlli həddə qədər bəlkə insanlar üçün anlaşılmazdır məsələ, amma bir xətdən sonra hər şey aydındır. Yəni səni tənqid ediblər və sən də
buna bu şəkildə çox çirkin bir formada cavab versin. Əlbəttə, ölkədə mən demirəm ki, bu çox adi haldır. Yəni, belə şeylər olub, təəssüf ki, amma indi bunu məmurun, bir məmurun eləməyi, üstə gəl, dövlətdən kifayət qədər çox, deməli, maliyyə alan, bir televiziyada bu işləri lazımı şəkildə qura bilməyən. Baxın, bu yaxınlarda, deməli, qəzetlərdən biri, saytlardan biri bir araşdırma materialı çap elədi. Mən heyrət elədim, mən bu faktları bilmirəm ki, yəni insanlar tutaq ki, bu dərəcədə maliyyə pozğunluqları ola bilər. Necə ola bilər ki, bir ölkənin əsas televiziyası bu qədər büdcə alır və 2015-ci ilə qədər bu televiziya sistemində bütövlükdə rəqəmli yayma keçid planlaşdırılır. Ölkə prezidenti bununla bağlı göstəriş verir və istəyir ki, televiziya görüntüsü, yəni cəmaat rahat qəbul eləsin verilişləri yayma. Və bu prosesdə özəl televiziyalar keçir bəziləri, amma ölkənin əsas televiziyası deyək ki, HD yayıma keçə bilmir. Yəni 4K ultra HD, yəni yüksək həssaslıqdadır. Görüntü çox gözəldir, rahatdır. Bütün istehsala texnologiya buna yönəldi. Amma ölkənin əsas televiziyası buna keçə bilmir və bir ildə 577 min manatlıq kaset alırlar. Bunu sosial şəbəkələrdə biri yazmış ki, bunu hesablayırlar. Təxminən bu günə 82 kaset düşür. Bu təxminən bir 4-5 KAMAZ kaset eləyir. ASTV-nin video deməli videotekası bu kasetləri tutmaz. Yəni bu kasetlərlə biz hara gedə bilərik? Axı strateji məqsəd deməli HD yayıma keçməkdirsə, rəqəmli yayıma keçməkdirsə və bunu strateji düşünə bilən adam kasetlər haqqında yox, istehsalı rəqəmli yayıma uyğunlaşdıran addımlar atmalıdır. Yəni burada da müəyyən problemlər var. Yəni mütəxəssislər bunu daha yaxşı bilir. Ola bilər mən deyən fikirlər çox texnoloji baxımdan anlaşılmır, amma aydındır. Dövlət bizim hüquqşünaslardan biri hesablamışdır. Bu televiziya indiyə qədər, indiki sədrin vaxtında 661 milyon manat dövlətdən pul alıb. Təsəvvür edirsiniz, bu nə boyda məbləğdir? Bu, Ermənistanın, Azərbaycanın, yəni Cənub Qafqazdakı bütün televiziyaların büdcəsindən çoxdur. Amma ortada nə var? Verilişlər, hansı verilişlərə baxırsınız? O videoda da danışanların hamısı o səs, Səs Azərbaycan verilişi haqqında danışır. Səs Azərbaycanın ASTV-yə nə dəxli var ki? Bu lisenziyalı proqramdır. Bəli, bəli. İngilislər bunu verib. İndi orada heyətdə Ukraynalılar çalışır. Prodüser başqa televiziyadan gətirilib. Bunun maliyyə işlərinə filana öz yaxın, deməli, qohumu nəzarət eləyir. Yəni, və yaxud başqa, şto qədə qaqda, yəni bundan fəxr eləyir. Axı, hamı bilir ki, bu productiondır, bu kənardan gəlmə proqramda hazırlanır, verilir. Brain ring verilişi eyni zamanda kənardan hazırlanır, gəlir. Biz nəyə bənziyir? Dövlət mənə hər şey verib. Pul var, istehsal vasitələr var, torpaq sahəm var, işçilərim var. Amma mən kartofu əkmirəm, qıraqdan gətirirəm. Yəni, mən məhsul istehsal eləmirəm. Söhbət bundan gedirəm. Biz bu problemləri görürük. Biz deyirik ki, bu boyda televiziya, ənənəsi olan televiziya özəl televiziyaları yamsılaya bilməz. Bunun öz xətti var, öz yaradıcılıq ənənəsi var və bu yolundan da getməlidir. Orada danışan mənim dostlarımdan biri tərifləyir ki, belə delədir, rejissordur. Bu adam televiziyada ən gözəl tamaşaları çəkən rejissordur. Amma son 7 ildə, yəni bu indiki televiziya sədrinin vaxtında bu adam cəmi 2 dənə tamaşa çəkib. 7 ildir bu adam işləmir, tamaşa çəkmir. Bunu nəyini tərifləyirsiniz ki, bu çox gözəl sədirdir və yaxud? Müqayisə üçün deyim, Allah rəhmət eləsin, Babək Hüseynalı var televiziyanın vaxtı. 93-96-cı illərdə televiziyanın sədri oldu. Həmin dövrdə, mən o dövrü tədqiq eləmişəm, yazmışam, kitablarında var bu faktlar. O dövrdə 3 il ərzində indi bizim ləzzətlə baxdığımız təxminən 20-dən çox televiziya tamaşası çəkilib. Orijinal, baxımlı və könülləri oxşayan. İndi də bayramda filan da o tamaşalar verilir. Niyə bu cür tamaşalar çəkilmir? Və sonda pul nəyə sərf olunur? İşçilərin maaşı digər özəl televiziyalarla müqayisədə bir neçə dəfə azdır. 93-96 səhv etmirəm, siz deyiniz, elə mi? O illərdə çəkilən tamaşalar deyirəm. Bala başa bela, yarmışlar. Bəli, bəli. Çox gözəl tamaşalar çəkilib. Yəni, onlara baxdıqca, la belə bundan əvvəlki Nizami Xudiyevin dövründə, deməli, çox maraqlı tamaşalar vardı, hər halda baxılan verilişlər vardı. İndi bir verilişin adını çəkmək olmur ki, tutaq ki, hamı buna oturur və baxır. Amma bunu mən mətbuat deyəndə, yəni onların bütün mətbuatı hücum edəcəyini nəzərdə tutmurdum. Ümumi mətbuatı, yəni azad mediyaya, ifadə azadlığına. Yəni bunu
bu hücumları, bu baskıları həm də onlara baskı kimi dəyərləndirmək olarmı? Şübhəsiz ki, yəni əgər ölkənin belə deyək, televiziya işini bilən bir şəxsi, hələ mən başqa məsələlər bir yana qoyuram. Bir media mütəxəssisi bir televiziyanı tənqid elədiyinə görə bu cür hücuma məruz qalırsa, bu ifadə azadlığının birbaşa pozulmasıdır. Mən istəmirəm bundan bir bəzilər demagogiya kimi inkişaf istifadə eləsin, amma fakt odur ki, siz bir söz deyirsiniz, amma sizin üzərinizə yəni qoşun yeridilir. Yəni tutaq ki, biz bu belə ona bənzəyir ki, biz sabah Ziya Məmmədov tənqid eləyəndə o adamların üstünə avtobusları sürsün onun üstünə, qaldırsın onun üzərinə. Ya bir başqasını eləyəndə dəmir yol vaqonlarını sürsün sənin üstünə. Yəni nə bilim ordunu ya müdafiə nazirini tənqid eləyirsə ordu yerisin. Bu məntiqsizlikdir. Amma zaman-zaman biz doğru söz deyən jurnalistlərin baskıya məruz qaldığını və yaxud da ki, kimlərinsə əli ilə həbsə atıldığını şahid olmuşuq. Əvəz Zeynalı həbsdən azad olmuş, bir vaxtlar vicdan məhbus olmuş şəxs Xural qəzetinin baş redaktoru idi. Bilirsiniz ki, bir deputatın belə deyək, olmayan bir səs yazısı ilə hansı ki, məhkəmədə o səs yazısı üzə çıxmadı, eşidilmədi. İçəri atıldı və yaxud da ki, indiki siyasi məhbuslardan var Talih Xasməmmədov. Bir məmurun istəyi ilə həbsə atıldığı iddia olunur. Rayonda icra başçısını tənqid etdiyi üçün həbsə atıldığı iddia olunur. Yəni, artıq məmurların, belə deyək, onları tənqid edən adamları həbsə atdırmaq və yaxud da ki, hansısa bir baskıya məruz qoymaq bir ənənə halını alıb Azərbaycanda. Siz mən qorxuzursunuz. Yox, əstəxunlar. Elə bir niyyətim yoxdur. Təəssüf ki, o dediyiniz statistika var, bu cür deməli, materiallar var. Və mən buna çox təəssüf eləyirəm. Təəssüf eləyirəm, amma inanmıram bu ölkə lap o gündə olsun ki, yəni, hansısa müsahibiyə görə, tutaq ki, elmlər doktoruna, professora, mətbuat mütəxəssisinə, deməli, cinayət şaşırına və yaxud başqa proseslər baş versin. Amma açılıb. Amma, açılıb, amma bilməm. Yəni, mən yəqin vəkillər bununla bağlı açıqlama verəcəklər. Məhkəməyə müraciət olunub. Məhkəməyə müraciət olunub. İndi müəyyən proseslər gedir və mən düzü, yəni belə xüsusi çəkinəcəyim də yoxdur. Qorxum da yoxdur. Yəni bu cür ki, bu cür baskılarla ki, biz kimisə haqqında fikrimizi dəyişik. Təsəvvür edin ki, deməli, mülki qaydada işdə deyilir ki, mən orada təksib verim. Yəni mən başa düşməm ki, mən nə deməliyəm? Deməliyəm ki, yox, sən demə bu adam peşəkar imiş. Nəyə əsasən təksib verməniz istəyirlər? Ki, yəni bu müsahibədə gedən fikirləri təksib eləyir. Bildim, nəyə əsasən? Yəni özləri əks faktları qoyublar mı ortalığa? Yəni sizin dediyindən əksin olan faktları qoyublar mı ortalığa? Yəni o faktlar daxı fakt demək olmaz. İndi 5 adam durur, asılı öz müdürlərini tərifləyirlər ki, bu çox yaxşıdır, bu çox peşəkardır. İndi ona görə mən fikrimi dəyişməliyəm ki, yox, bəs yanlışlıq olub. Bunlar deyir ki, bu peşəkardır. Yəni, biraz məntiq yoxdur bu məsələlərdə. Əlbəttə, mən kiminsə təqrir olmağının tərəfində deyiləm. Amma eyni zamanda, baxın, tənqid ictimai nəzarətin bir formasıdır. Ölkə prezidenti dəfələrlə deyir, yəni bir neçə də bu fikirlər təkrar olunur ki, tənqid ictimai nəzarətin bir üsuludur, bir formasıdır. Və təbii ki, biz də öz sahəmizdə nöqsanları görürük, bunları deyirik. Və bununla bağlı, məsələn, baxın, Milli Teleradio Şurası son illər neçə dəfə televiziyalara ciddi, deməli, xəbərdarlıqlar eləyib. Və onların bir çoxu bizim rəylərimiz əsasında olur. Nə mənada? Yəni, bizim mətbuata verdiyimiz rəylər, ümumi tendensiyanı, təhlükələr barədə, deməli, xəbərdarlıqlarımız milli mənəvi dəyərlərlə bağlı cəmiyyətdə yaranmış, deməli, müəyyən rəy və bunun əsasında təbii ki, o cür deməli, xəbərdarlıqlar ortaya çıxır. Azərbaycan Respublikasının prezidentinin, səhv etmirəmsə, belə bir fəaliyyət proqramı təsdiqləmişdi və o fəaliyyət proqramında xüsusi bənd var idi. Difamasiya haqqında qanuna nəzarət mi deyək və yaxud da ki, bu qanunun qəbul olunması üçün və difamasiya haqqında qanuna görə
Sizin ümumiyyətlə məhkəməyə verilməniz, bunu sözsüz ki, bizdən də, sizdən də yəqin ki, yaxşı hüquqşünaslar və yaxud da ki, sizin vəkilləriniz bilər, diffamasiya haqqında qanuna görə onların sizin məhkəməyə verməyə hüquqları yoxdur və ən azından məmur olduğuna görə bundan çəkinməlidir. Elədir, 2006-cı ildə ölkə prezidentinin yəni bununla bağlı ölkədə söz mətbuat azadlığını inkişaf etdirmək strategiyası ilə bağlı bu cür göstərişi olub diffamasiya ilə bağlı. İndi diffamasiya ilə bağlı fikirlər müxtəlif ola bilər. Yəni normal cəmiyyətlərdə əslində bu deməli diffamasiya haqqında qanun ləğv olunur. Yəni o maddə ləğv olunur. Maddə ləğv olunur və o maddənin ləğv olması mətbuatı daha məsuliyyətli olmağa çağırır. Bir də bilirsiniz, yəni dünyada qəbul olunmuş... Mən həmin qanunu tapdım bir qədər, onu istəyirəm oxuyam. Prezident 2011-ci ilin 27 dekabr tarixində Azərbaycan Respublikasında insan hüquq və azadlıqlarının müdafiəsinin səmərəlliyini artırmaq sahəsində milli fəaliyyət proqramının təsdiq edilməsində dair başqa bir sərəncam imzalayıb. Ümumiyyətlə, həmin proqramın 1-2-7 bəndində Azərbaycan Respublikası Prezidentinin administrasiyasına həvalə olunub ki, 2012-ci il ərzində diffamasiyaya görə cinayət məsuliyyətinin aradan qaldırılması məqsədi ilə qanunvericiliyinin təkmilləşdirilməsinə dair təkliflərini hazırlasın və parlamentə təqdim etsin. Yəni, buradan belə... Prezident sağ olsun, amma xeyli ürəkləndirici... Yer gəlmişəm, mən təşəkkürümü bildirmək istəyirəm. Media məsələlər üzrə ekspert hüquqşünas Ələsgər müəllimə ki, onun səhifəsində mən bu məlumatı tapdım, oxudum, o yazmışdı bu barədə. Yəni, nədir? Ölkədə, mən inanmıram, bu ölkə o günə qalsın ki, tutaq ki, bu sahədə, düzdür, həbs olunanların bir çoxu birbaşa, o dediyiniz diffamasiya görə həbs olunmur, təəssüf ki. Yəni, müxtəlif formalarda, bax, müxtəlif adlar altında olur, bu təəssüf doğurur. Ümumiyyətlə, bizdə ən böyük problem nədir? Ən böyük problem mətbuat azadlığı ilə insanların o daxili azadlığı, peşə məsuliyyəti, bir tərəfdə azadlıq varsa, şübhəsiz ki, bir tərəfdə məsuliyyət olmalıdır. Yəni, bunlar bir-biri ilə harmoniya yaratmayanda problemlər ortaya çıxır. İkincisi, məmurlarla bağlı xüsusi danışmaq lazımdır. Yəni, məmur nədir? Bu, prezidentin təyin elədiyi insanlardır və bunlar bu millətə, bu xalqa xidmət eləməlidirlər. Yox, əgər bu vəzifədən biz sui-istifadə edib, öz şəxsi gəlirlərimizi artırmaq istəyiriksə, faydalanmaq istəyiriksə, bu başqa məsələdir. Amma bu, ictimai missiyadır. Dövlət televiziyası və ictimai funksiya yerinə yetirən məmur o davranışlarında həddindən artıq ölçülü, biçili olmalıdır. İmpulsiv qərarlar qəbul edə bilməz. O dövlət düşüncəsini ifadə eləməlidir və davranışlarında da müəyyən dərəcədə deməli, mükəmməllik göstərməlidir. Ona görə, yəni, bax, bu cür təbii ki, addım bizim medianın da tarixinə, ümumiyyətlə, jurnalistikamızın da tarixinə qara hərflərlə yazılan bir situasiyadır ki, yəni tənqidə görə bu cür geniş miqyaslı, total, çirkin, əxlaqa zid, ictimai əxlaqı zədələyən bir kampaniya aparılır. Və əlbəttə bu bizim dostlarımızı da narahat edir, yəni xarici ölkələrdən də zəng edirlər və s. Yəni, mən əminəm ki, bizim dediklərimiz bu ictimai məqsədə xidmət edir, milyonlarla tamaşaçının baxmaq istədiyi yaxşı bir televiziya istəyindən irəli gəlir. Bu, ölkə prezidentinin ictimai nəzarəti gücləndirməklə bağlı, çağırışları ilə bağlıdır. Ona görə, yəni, hesab edirəm ki, biz arxamızda dövləti hiss edirik. Çox az vaxtımız qalıb, Qulməm, son sual vermək istəyirəm. Bu baskıların fonunda cəmiyyətin sizi münasibəti, sizi qane edirmi? Ümumiyyətlə, sizi müdafiə edənlərə və etməyənlərə mesajınız varmı? Yəni, belə xüsus bir narahatlığım yoxdur, amma əlbəttə müdafiə edirlər. Mən o adamlara, məsələn, bir də görürsəm, kimsə bir şey yazır və yaxud saytda bir material verir. Mən bu yaxınlar bir nəfərə təşəkkür yazdım, şəxsən tanımıram onu. Amma yazdım ki, çox sağ olun dəstəyinizə görə. Onun sözü, hesab edirəm ki, bütün vicdanlı adamlar üçün, bütün dürüst insanlar üçün eyni bir cavabdır. O yazır ki, qulum əlim, bu bizim vicdan borcumuzdur. Yəni, mən çox sevinirəm ki, bu cəmiyyətdə vicdan borcu olan minlərlə insan var.
Bəzilər deyə bilir, bəzilər deyə bilmir. Bəzi adamların biz bu işə qarışmağını istəmirik. Yəni, bunun kampaniya çevrilməsini istəmirik. Yəni, bu ümumiyyətlə diqqəti yayındıran bir şeydir. Bunun, yəni, bunu bu dərəcədə, bu miqyasda təqdim eləməyə gerçək. İnsanlar öz real işləri ilə məşğul olmalıdır. Gedin verilişinizi hazırlayın. Tamaşaçı deməli, marağını cəlb eləmək haqqında düşünün. Dövlətin sabahı haqqında düşünün. Problemlər haqqında düşünün. Ölkənin marağını, cəmiyyətin marağını qoruyun. Bundan söhbət gedir. Şəxsi maraqları heç vaxt bu cür kampaniyalarla örtbastır eləmək olmaz. Çünki o dağ kimi rahat görünür, açıq görünür. Yəni, bunun üçün cavabdehlik var. Və mən əminəm ki, o cavabdehlik məsələsi getdikcə aktuallaşacaq. Təşəkkürümü bildirəm, Qul müəllim. Uğurlar arzu edirəm sizə. Sizə də. Sizə bunu da elə dəstək hesab edirəm. Təşəkkürümü bildirirəm. Bu elə bizim vicdan borcumuzdur. Mən də deyə bilərəm bunu. Ən azından müəllimimiz olmuşsunuz. Bizim ilk əlimizdən tutan insanlardan biri də siz olmuşsunuz. Təşəkkürümü bildirirəm. Sağ olun. Qonağımız media məsələləri üzrə ekspert jurnalist Qulu Məhrəmli idi. Biz media barəsində və Qulu Məhrəmlinin özünə olan baskılar barəsində danışırdıq. Növbəti görüşlərə dək salamat qalın.